Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinə zəng etməsinin səbəbini açıqlayıb. Ukrayna lideri bu telefon söhbətinin vətəndaşlar üçün çox önəmli olduğunu və bu səbəbdən özünün danışıq təşəbbüsü ilə çıxış etdiyini bildirib. Zelenski vurğulayıb ki, Ukraynanın partnyorları bu danışığa qarşı idilər və hətta bəziləri onu qorxudaraq böyük səhv etməməyə tapşırmışlar. İlk təmas 12 iyunda oldu, növbəti danışığın olması ilə bağlı razılığa gəldik deyə Zelenski əlavə edib. Əfqanistanın milli ordusunun general radikal Taliban hərəkatının silahlıları tərəfindən öldürülüb ölkənin Müdafiə Nazirliyinin məlumatına görə general Əbdül Mübin Müctəbat Qəzni vilayətinin əlayına komandanlıq edib. O, Qəzni və Qəndəhar vilayətləri arasında postu yoxlayarkən qətlə yetirilib. Taliban hərəkatının hücumda biri döyüşçüsü öldürülüb, digəri isə yaralanıb. İraqın təhlükəsizlik qüvvələri Ərbildə Türkiyə diplomatlarına qarşı hücumda şübhəli bilinən 3 nəfəri saxlayıb. İlkin xəbərə əsasən bir türk diplomatının ölməsi, ikisinin yaralanması ilə nəticələnən həmin hadisədə hücum edənlərin 2 nəfər olduğu bildirilir. Terror aktına görə məsuliyyəti hələ ki heç bir qruplaşma üzərinə götürməyib. Rusiyanın Türkiyədəki keçmiş səfiri Andrey Karlovun qətlinin görüntülərinin TRT kanalında yayımlanması ilə bağlı aparılan araşdırma çərçivəsində əməliyyat keçirilib. Xəbərə görə polisin prokurorluğun təqdimatı ilə keçirdiyi əməliyyat nəticəsində 6 nəfər saxlanılıb. Onlardan 5 nəfəri TRT əməkdaşıdır, 1 nəfər isə əvvəllər telekanalda çalışıb. Qeyd edək ki, 19 dekabr 2016-cı ildə Ankaradakı müasir incəsənət mərkəzində keçirilən Rusiya Türklərin gözü ilə sərgisində çıxışı zamanı Rusiyanın Türkiyədəki səfiri Andrey Karlov qətlə yetirilib. Hadisəni törədən Mert Altıntaş təhlükəsizlik əməkdaşları tərəfindən öldürülüb. Yaponiyanın qərbindəki Kyoto şəhərində yerləşən anime istehsalı üzrə studiyada baş verən yanğından sonra xilas edicilər 10 meyit tapıblar. Yanğının qəsdən törədildiyi ehtimal olunur, hadisə yerinə gələn polis studiyada benzin və ya kerosin tökməklə alovun gücünü artırmağa çalışan 41 yaşlı kişini saxlayıb. Onun özü də xəsarət aldığından hazırda xəstəxanadadır. Rusiyalı xilas edicilər Dağıstanın Qarabudaq kənd rayonunda dünən itkin düşən 4 nəfərin meydini tapıblar. 2 qadın və 2 uşaq üzməyə getdikdən sonra itkin düşüb, Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə axtarış xilas etmə işləri nəticəsində meyitlərin Xəzər dənizi akvatoriyasında tapıldığı bildirilir. Rusiyanın Sankt-Peterburq şəhərində Raskolnikovun 2 əməkdaşı yeniyetmə narkotik maddə satdıqdan sonra ondan 300 min rubl rüşvət istəyib. Yeniyetmə polisə şikayət etdikdən sonra əməliyyat təşkil olunub və şantajçılar pulun ötürülməsi zamanı həbs ediliblər. Hazırda istintaq onların təqsirini qiymətləndirir. Instagram sosial şəbəkəsində istifadəçilərin paylaşdıqları foto və videoların neçə nəfər tərəfindən bəyənildiyini görmək artıq mümkün olmayacaq. Instagram bəyənmə sayını gizlətməyə başlayıb, bundan sonra istifadəçinin paylaşımının altında yalnız bir ad görünəcək və yanında bəyənmə sayının əvəzinə başqaları sözü yer alacaq. İstifadəçilər başqaları sözünə baxaraq paylaşımlarını kimlərin bəyəndiyini görə biləcəklər. Məqsəd istifadəçilərin paylaşacağı foto şəkil və videoların məzmununa daha çox diqqət yetirməsidir. Yenilik hazırda 7 ölkədə Avstraliya, Braziliya, Kanada, İrlandiya, İtaliya, Yaponiya və Yeni Zelandiyada sınaqdan keçirilir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağımız xəbərlər bunlar idi. Sonda sizi hava haqqında məlumat gözləyir. Sağ olun, salamat qalın.